Salam hörmətli izləyicilər. Biz Oqay Azərbaycan rəsmi Eurovision fan klubunun üzvləriyik. Və artıq 9 ildir ki bu yarışmanı izləyirdik və bizim böyük bir arzumuz var idi ki Eurovision nəhayət ki Bakıda keçirilsin. Biz artıq öz arzumuza çatmışıq. Keçən il biz hamımız bu gözəl hadisəyə hamı bir nəfər kimi sevinirdi. Bunun üstündən bir neçə ay keçdikdən sonra bəzi insanlar deyirlər ki, Azərbaycana Eurovision lazım deyil. Bizim ölkə daxili böyük bir problemlərimiz var. İlk növbədə Eurovision mahnı müsabiqəsidir, mədəniyyətlər arası bir müsabiqədir. Və Azərbaycan kimi az tanınmış ölkəyə bu böyük bir şansdır ki. Bəli, real Azərbaycan üçün az tanınmış, Azərbaycan kimi az tanınmış ölkə bu böyük şansdır. Ona görə ki, biz cəmi 2008-ci ildən Eurovisionda iştirak edirik və əsas məqsəd birinci yer idi. Və birinci yer oldu 2011-ci ildə. Və bu birinci yer bizə çox şey gətirdi. Ən azından ona görə ki, bütün insanlar Google-da rekord olmuşdu həmən günü, biz olduğumuz gün. Hamı girib Azərbaycan poisk verib informasiya axtarırdı. Və biz bu Eurovisionda hamımız birləşib, bütün vətəndaşların köməyi ilə gözəl keçirsək, Azərbaycan daha çox tanınacaq və artıq çox tanınmış bir ölkə olacaq Avropada. Biz artıq 9 ildir ki, xarici saytlarda, forumlarda ermənilərlə mübarizə aparırıq. Çünki onlar Azərbaycan haqqında yanlış məlumatları Avropa tamaşasına çatdırırdılar. Və amma biz azıq, biz cəmi 15 nəfərik. Bizə sizin köməyiniz lazımdır. Çünki bizim bəzi həm yerlərimiz artıq Azərbaycan haqqında da neqativ fikir yazırlar. Gəl, biz başa düşürük. Yəni, Azərbaycanda da problemlər var. Hər bir dünya ölkəsində bir problem var. Amma gəlin bir anlıq bu problemləri unudaq. Çünki biz bu yarışmanı elə keçirtməliyik ki, Avropa tamaşaçısı görsün ki, Azərbaycan necə qonaq sevər, necə vətənpərvər, necə də sülh sevən bir ölkədir. Bizim necə gözəl mədəniyyətimiz var. Biz bu işdə birləşib buna dəstək verməliyik və biz sizdən dəstək gözləyirik. Çünki biz bu mübarizədə biz azıq. Bizə sizin köməyiniz çox lazımdır. Çox sağ olun.